Şair dostumuz Abdülxaliq Şükürlü yazır ki, İstəmərəm bu həyatı yaşayım, həqiqəti düzü mənim deyilsə. Robot kimi, manqurt kimi yaşanan hər addımı izi mənim deyilsə. Ömür yanır bu ocaqda dəyərli, haqq olanı heç nahaq da əyərmi? Bu tüstüdə kör olmağa dəyərmi, qızınmağa közü mənim deyilsə? Qarğa, quzğun talan etdi buyurdu. Balın yedi mənə zəhər buyurdu. Neynirəm bu torpağı buyurdu. Adı mənim, özü mənim deyilsə. Pula satıb qazandığı hörməti, gözdən salıb ləyaqəti, izzəti.